Əraziyə iştirak və bağlılıq
Salam hörmətli ərbaz komissiyası üzvləri, salam hörmətli ərbaz iştirakçıları. Bugünkü dövlət mülkiyyətində olan əmlakların satışı üzrə ərbazımıza başlayır. İlk öncə ərbaza göl yaşayış binası çıxarılır. Yerləşdiyi ünvan Bakı şəhəri Qarabağ rayonu Sahil qəsəbəsi Selikov küçəsi 9 Qapı 1 Ümumi sahəsi 21.18 kvadrat metr. Əvəzə çıxarılan əmlakın ilkin satış qiyməti 8.000 manatdır. 8.000 manat 1, 8.000 manat 2, 8.000 manat 3. Ün nömrəli, biləti, sahibi qalib gəldi. İkinci obyekt Aras kafesidir. Yerləşdiyi ünvan Bakı şəhəri Xətai rayonu Rüstəmov küçəsi 40A. Ümumi sahəsi 243.49 kvadrat metrdir. Obyektə ilkin satış qiyməti 120.000 manatdır. 120.000 manat 1, 120.000 manat 2, 120.000 manat 3. 2 nömrəli biletin sahibi qalib gəldi. Növbəti dövlət mülkiyyətində olan obyektimiz əvəzə çağırılır. 57 sayı mağazadır. Mağaza yerləşir ünvan Bakı şəhəri Xəzər rayonu Zira qəsəbəsi Hüseynov küçəsi 109B. Mağazanın ümumi sahəsi 197.9 kvadrat metrdir. Obyektin ilkin satış qiyməti 19.500 manat. 19.500 manat 1, 19.500 manat 2, 19.500 manat 3. 3 nömrəli biletin sahibi qalib gəldi. Birinci əvəzə satış üçün çıxarılan sonuncu əmlak göl yaşayış sahəsidir. Göl yaşayış sahəsi Bakı şəhəri Nəriman rayonu Əliyev küçəsi 50 ünvanında yerləşir. 5 mərtəbəli binanın yerüstü sahəsinin bir hissəsi 2.2 kvadrat metrdir və zirzəlisi 53.8 kvadrat metrdir. Cəmi ümumi sahəsi 56 kvadrat metrdir. Obyektin əmlakın satış qiyməti 30.000 manatdır. 30.000 manat 1, 30.000 manat 2, 30.000 manat 3. 4 nömrəli biletin sahibi qalib gəldi. Beləliklə, dövlət mülkiyyətində olan əmlakların satışı üzrə bugünkü ərazımız başa çatdı. Qalibləri təbrik edirik. Çatdırdık ki, ərazın elektronları haqqında protokolu uzamaq
müstəqil müddətdə alqı-satqı müqaviləsi müqavilədən imtina edərsə, təlacı nəticəsi ləvdirilir və bu dəzirən belə qeymiyyət qaytarır. Təlacı intiqal edir, müqavilədənin bağlanılığı anlar ən geci 30 bank günü müddətində ödənilməli olan pul vəsaitinin satıcının müəyyən etdiyi hesaba köçür qaydır. Hesab haqqında məlumat tabloda qeyd olunmuşdur, bu cümlələrini sizə təqdim edir. Müəyyən edilmiş müddətdə alıcı qeyd olunan məbləği ödəmədiyi halda alıq-satqı müqaviləsi qüvvədən düşmüş hesab edilir və keçirilmiş qeyd geri qaytarılır. Vəsait əmlak məsələləri dövlət komitəsinin hesabına tam daxil olunmaq sonra sənədlər daşınmaz əmlak dövlət institutuna təqdim edilir və siz onun dövlət əmlak institutunə müraciət etməklə həmin əmlak barəsində çıxarış əldə edə bilərsiniz. İndi sizi dəvət edərək əraz qədəsi olunu imzalayın.
anket doldurmaqda çətinlik çəkirsinizsə, sual verə bilərsiniz. Hansı sual? Sualınız şey olsun. Thank you.